Şəhid Əliyev Zaur Eldar oğlu 24 iyul 1989-cu ildə Şəki şəhərində anadan olub. 9 nömrəli məktəbin məzunu olub. Zaur Əliyev ailədə 3 uşaq olublar. Ortancıl olan Zaur hərbi xidməti bitirdikdən sonra Maki kimi Azərbaycan Respublikası Silahlı Qüvvələri sıralarında xidmət edib. 27 sentyabrda başlanmış 2-ci Qarabağ müharibəsinə qatılan Zaur torpaqların azadlığı uğrunda gedən döyüşlərdə böyük ruh yüksəkliyi ilə iştirak edib. Oktyabr ayının 14-də Ağdərə rayonu istiqamətində gedən şiddətli döyüşlərdə qəhrəmancasına şəhid olub. Şəhidimiz ailəli idi, vətənə əmanət bir oğul övladı yadıgar qaldı. Ruhunuz qarşısında başa əyirik.